Və insan ruhu, ruhu hansı yaşdadırsa. Mən belə hesab edirəm ki, ayıbdır. 69 yaşında sizin indi, yəni indən sonra bədən şəklini nə əlaqəsi? Üzü məsələn başa düşərəm, üzü düzərəm. Sizə nəyimə lazımdır bədən şəkilləndirmə? Hə? Sevil xanım. İnsanla istəyirsə 80 yaşında da bunu icra edə bilər. Bir söz demək istəyirəm ki, o cərrah çox böyük riskə girib. Doğrudan. O yaşda. Orqanizm artıq üzü o tərəfə gedir. Gecirəm. Yəni inkişaf eləmir, yəni o barədə fərmanə görə. Yəni inkişaf eləmir də. Gec bərp. Pillə-pillə qalxır-qalxır. Allah hamıya 67, 68, 69, 70, 80, 90, 100, 110 yaş yaşamağa qismət eləsin. Yox, o qədər də yox. Hə? O qədər yox. O qədər istəmirsiniz. Yox, yox, yox. Bizim xəstələrimiz olub. Ay Allah, nə gözəl şeir yazıb. Vahid Əziz yazıb sizə, səhv eləmirəmsə. Deyir ki, mənə 100 il ömür arzulamayın. Deyir, mən deyir 100 ildən deyir, öz deyir yaxınlarımı. Beynim, çiğnimdə deyir, qəbir evinə aparacamsa deyir, mən neynirəm deyir o evi deyir. Nə gözəl yazıb o şeyir. Adam o qədər doyuqlanır ki.